Salam əleykum. Deməli, bu gün biz müxtəlif mənşəli əsəb xəstəliklərindən və bu əsəb xəstəliklərdə istifadə olunan dərman bitkilərindən və əsəb xəstəliyin zamanı bu gün içilən antidepressantlardan danışaq. Deməli, bu gün antidepressantlar bir dəb halını alıb, insanlar əksəriyyəti əsəb sakitləşdirici kimi həkimə gedir və həkimlərimiz də maşallah hamısı çatan kimi bir antidepressant yazır. Mən çox təəssüflənirəm ki, antidepressantdan əvvəl heç olmasa bir bitki tərkibli bir əsəb sakitləşdirici yazılsa daha yaxşı olar. Amma elə bir salam eləyən kimi bunu yazmaq da mən istəməzdim ki, belə olsun. Çünki bu dərmanların təsiri altında bəlkə də Azərbaycanda minlərlə insan var ki, bunu atmaq istəyir, ata bilmir. Uzun müddət istifadə eləyir, cinsi zəiflik əmələ gəlir, kökəlmələr əmələ gəlir, sümük boşluqlar əmələ gəlir və bir müddət onu özündən aralayır, atmaq istəmir və çox pis vəziyyətlərə düşür. Amma bunların tam tərsi, dərman bitkiləri ilə əsəb sakitləşdiricilər qəbul edəndə heç bir, belə deyərdim ki, asıllıq yaranmır. Ürəyin istəyən vaxtı rahat saxlaya bilirsən, ürəyin istəyən vaxtı içə bilirsən. Və buna görə də mən bir sıra məsləhətlər verim ki, siz hansı vaxtlarda möhkəm əgər əsəb keçirmisinizsə, nevrozluq var, gərginlik varsa, hansı dərman bitkilərini içə bilərsiniz və bunlar hansı sizlərə yaxşı kömək eləyə bilər, seçim eləyəsiniz və bunlardan istifadə eləyəsiniz. Ümumiyyətlə, insanı nevroz halından, gərgin halından, depressiyadan çıxardan, yəni anidən çıxartmaq istəyirsinizsə, əgər özünüzü ani o vəziyyətdən çıxartmaq istəyirsinizsə, ən gözəl üsullardan biri hicama elətdirməkdir. Hicama eləyəndə də bu zaman 10-12 banka qoydurun bir dəfəyə. Əgər təbii ki, qan azlığınız yoxdursa, təzyiqiniz də normaldırsa, bunu elətdirin. Çünki, məsələn, 3 banka, 5 banka qoyanda bu effekti o qədər adam hiss eləmir. Amma 12 bankanı birdən qoyanda, bax, bu zaman, sırf mən deyirəm, depressiv gərginlik zamanı. Bax, məsələn, 2 dənə başdan, başın arxasından, 2 dənə sinədən, 2 dənə, deməli, 4 dənə kürəkdən 8, 3 dənə beldən 11. Məsələn, 11 dənə qoya bilərsiniz. Bir dənə də boynun kökündən 12. Bu nöqtələrdən rahatlıqla qoyub və anidən siz o effekti ala bilərsiniz. Sonra, dərman bitkilərinin bəzilərini demək istədiyim, inşallah bunlardan istifadə edə bilərsiniz. Deməli, pişik otu depressiyalarda ən gözəl təsir göstərən dərman bitkilərindən biridir. Amma pişik otu valeriyan kimi bildiyimiz dərman bitkisinin iyi çox adamın xoşuna gəlmir. Əsasən də xanımlarımızın xoşuna gəlmir. Və biz onu yaza bilmirik. Və biz pişik otunu başqa bitkilərdən kombinasiya edib yaza bilirik. Mən məsələn daha çox xoşlayıram pişik otunu yemişan meyvəsi ilə kombinasiya edib yazmaqdır. Çünki yemişan meyvəsi ilə pişik otu ikisi birlikdə çox gözəl əsəb sakitləşdirici xüsusiyyətlərdən əlavə də yaxşı bir təzyiq salıcı dərman bitkisidir, kombinasiyasıdır. Deməli, axşamdan siz 2 xörək qaşığı yemişan meyvəsi götürürsünüz, 1 xörək qaşığı pişik otu götürürsünüz və bunu 3 stəkan su tutan termosa tökürsünüz, bağlayırsınız. Sabahsı gün gündə 3 dəfə yeməkdən sonra bundan 1 stəkan içirsiniz. Deməli, bu qarışım ürək damarlarının tutulmasında gözəl bir effektiv xüsusiyyətləri var. Yaxşı olar ki, bu qarışımı 2 aydan çox içəsiniz, az içməyəsiniz. Təzyiqi salır və müxtəlif mənşəli əsəb gərginliklərindən hamısında faydalıdır. Ürəyinin yığım gücünü artırır. Qanın toxumalara tam çatdırılmasına səbəb olur. Mikrosirkulyasiyanı yaxşılaşdırır. Və daimi olaraq təzyiq xəstəliyindən əziyyət çəkən insanlar üçün bunun içilməsi çox gözəl təsir edir. Sonra dazotu bitkisi. Dazotu bitkisi tərkibində hiperaksin adlı maddə var və bu dazotu bitkisi ümumiyyətlə herbalistlər tərəfindən, bitkilərlə müalicə edən həkimlər tərəfindən bu təbii antidepressant bir adını almışdır və antidepressant əvəzinə biz dazotu bitkisindən həmişə istifadə edə bilərik. Deməli, dazotu bitkisi gündə 3 dəfə yeməkdən əvvəl 1 orta xörək qaşığı 1 stəkan suda dəmlənilir, içilir. Təzyiqi nə qaldırır, nə salır, əsəbləri sakitləşdirir. Bütün əsəb gərginliyinin hamısında faydalıdır və biraz qəbizlik törədir, deyin biləsiniz. Qəbizliyə meyillik biraz verə bilir, onu da nəzərdə saxlayın. Əgər sizdə məsələn qəbizlik varsa, bunu qəbizlik açan hansısa bitkilərlə qarışıb istifadə edə bilərsiniz. Məsələn, tutalım ki, sizdə qəbizlik varsa, siz dazotunu dəmləyə bilərsiniz cökə çiçəyi ilə. Xatırladım ki, cökə çiçəyinin özü də əsəb sakitləşdiricidir.
Və yaxud da dazotu dəmləməsinə dəmlədinizsə, məsələn, dəmləmişsə ona bir xörək qaşığı da ora qarışdıra bilərsiniz, kətan toxumu və yaxud da əmən kömənci ilə qarışıq eləyə bilərsiniz ki, bunun qəbizlik verən xüsusiyyətini aradan qaldırasınız. Bu iki. Üçüncüsü, melissa və lavanda qarışımından danışaq. Melissa və lavanda qarışımı mənim ən çox xəstələrimə yazdığım qarışımlardan biridir. Yüngül təzyiq salıcıdır. Həm belə içilməsi xoşdur, deyim, gözəl dadı var, içilməsi xoşdur, qan dövranını yaxşılaşdırır. Müxtəlif mənşəli gərginliklərdə, məsələn, klimaks keçən insanlar üçün də çox faydalıdır. Məsələn, xanımlar klimaks keçirirsə və bu klimaks keçən dövrlərdə biraz təzyiqi qalxırsa, bu dəmləmənin içilməsi yaxşıdır. Nevrozluğun müxtəlif hallarında içilə bilər. Sonra müxtəlif xəstəliklər, məsələn, zob xəstəliyinin bədənə verdiyi gərginliyi aradan qaldırmaq üçün də bu qarışım dəmləmədən içə bilərsiniz. Yuxunu dərinləşdirmək üçün də bu dəmləmədən içə bilərsiniz. Sonra bibəriyyə və lavanda qarışımından danışaq. Bibəriyyə və lavanda qarışımı isə melissa və lavanda qarışımından fərqli olaraq təzyiqi aşağı olan insanlar üçün yaxşıdır. Yenə də dediyim kimi bütün əsəb sakitləşdirici xüsusiyyətlərin hamısını özündə daşıyır. Amma əgər sizdə təzyiq aşağıdırsa, siz bibəriyyə və lavanda bitkisindən istifadə edə bilərsiniz. Deməli, dəmləmə qaydaları da hamısında belədir. Hərəsindən bir dolu xörək qaşığı götürülür, 3 stəkan suda 15-20 dəqiqə dəmlənilir, gündə 3 dəfə yeməkdən əvvəl 1 stəkan içilir. Sonra damotu və melissa bitkisindən danışaq. Deməli, damotu və melissa bitkisinin kombinasiyası isə damotu bitkisinin tərkibində saponinlər adında belə bir çoxlu birləşimlər var. Bu saponin nədir? Saponinlər, tutalım ki, xəstə pessimist bir vəziyyətə düşüb və gərginliyi var, pessimist bir vəziyyətə düşüb. Bax, o pessimist vəziyyətdən çıxartmaq üçün, insana anidən güclü təkan vermək üçün saponinlərin burada gözəl bir təsiri var. Yəni, anidən siz əgər əhval-ruhiyyənizi qaldırmaq istəyirsinizsə əgər, onda siz damotu ilə melissa qarışımından istifadə edə bilərsiniz. Əgər dediyim kimi siz anidən yenə əhval-ruhiyyənizi qaldırmaq istəyirsinizsə və onda sizin təzyiqiniz aşağıdırsa, onda damotu bibəriyyə qarışımından istifadə edə bilərsiniz. Xatırladım ki, damotu melissa qarışımı eyni zamanda həm də sidik qovusudur. Bax, məsələn, elə olur ki, insanlarda həm əsəb gərginliyi var, həm də ətraf toxumalarında maye yığılır. Məsələn, axşam olanda bəzi insanların ayaqlarında maye yığılır, biz buna ödem deyirik. Barmaq basanda da belə xəmir simptomu var, barmağın izi qalır. Əgər bu hal olursa, siz onda damotu, melissa qarışımı içə bilərsiniz. Təzyiqiniz yenə deyirəm, aşağıda olursa, damotu, bibəriyyə qarışımından istifadə edə bilərsiniz. Bir dənə də qarışım mən sizə deyim, lavanda maya sarmaşığı qarışımı. Müxtəlif mənşəli iltihabi xəstəliklər əgər sizdə varsa, tutalım ki, məsələn, vərəmdir, sonra artritlərdir, uzun sürən xəstəliklərdən sonra olan psixoloji gərginlikdir. Sonra klimaks dövrü pis keçirirsinizsə əgər, siz lavanda maya sarmaşığı qarışımından çay dəmləyib içə bilərsiniz. Xatırladım ki, lavanda çiçəyi ilə maya sarmaşığı qozalarını bir-birinə qarışdırırsınız. Belə qəşəng çoxalın, hərəsində 1 kilo alın. Bunları bir-birinə qarışdırın. Bir dənə qəşəng paduşka götürün, balaca paduşka. Tökün onun hamısını onun içinə. Axşam qoyun başınızın altına yatın. Əla bir, gözəl bir belə adama əhval-ruhiyyə verir. Həm belə uzanırsan, xış-xış xaşıldayır. Maya sarmaşığın yarpağa oxşayan belə qozaları var. Həm də ki, bir gözəl, hər dəfə tərpəndikcə adama gözəl bir ətir verir. Eyni zamanda bu yastığın üstündə yatanda adama ağcaqanad da yaxın gəlmir. Heç həşəratlar yaxın gəlmir. Bunu uşağınızın da başının altına qoya bilərsiniz, özünüzün də başının altına qoya bilərsiniz. Çünki lavandanın ətri insanlara nə qədər xoş gəlirsə çox maraqlıdır. Bütün həşəratlara da bir o qədər xoş gəlmir. Və lavandanın ətri olan yerlərə heç bir həşərat yaxın gəlmir. Bax belə, bu əsəb sakitləşdirici dərman bitkilərinin bir neçəsidir. Bunların hamısını nəzərinizə çatdırdım. Birində deyim ki, cökə çiçəyi adında bir bitkimiz də var. Bax, bu cökə çiçəyi Azərbaycanın hər tərəfində bitir. Çox gözəl bir dadı var. Yüngül əsəb sakitləşdirici xüsusiyyəti var. Bütün mədə-bağırsaq xəstəliklərində cökə dəmləməsindən rahatlıqla istifadə edə bilərsiniz. Dəmləmələrimizin hamısına yaxşı dad verən bir bitkidir. Onu da nəzərinizə saxlayın. Bax, məsələn, dazotu bitkisi biraz acı olur. Çox xəstələrimə yazıram, belə deyərdim ki, içməsini sevmir. Onda siz dazotunu cökə ilə qarışdırın. Məsələn, kəhliotu ilə cökə çiçəyin qarışımı gözəl ətri var, çox gözəl dadı var.
Hər axşam için gözəl bir yuxu gələcək. Sonra yarpızla qarışdıra bilərsiniz yenə də cökə çiçəyini. Gözəl bir çay əmələ gəlir. Bax bunu içə bilərsiniz. Yəni heç nəyiniz yoxdursa da siz məsələn yarpızla cökə çiçəyinin dəmləməsini için, yarpız cökə çiçəyi yaşıl çay məsələn. Qarışdırın bir-birinə, dəmləyin için. Görün nə gözəl dadı var. Bir zövq alasınız bu çaydan. Həm də yüngül əsəblərinizi sakitləşdirəcək, yuxunuzu dərinləşdirəcək və həmin gecəni çox rahat yatıb səhərsi günü daha gümrah durasınız. Yəni dərman bitkilərinin hamısının bir gözəllikləri var, bir özəllikləri var. Bunların hamısını mən sizə çatdırıram ki, bunlardan bir sevəsiniz, bunları daimi istifadə edəsiniz və istifadə elədikcə də bunlara vurulasınız. Bunların hamısı bir canlıdır, bir həyatdır. Oldu inşallah. Sağ olun. Hamı sağlam olsun, biz də içində amin. Sağ olun.